Zoddan uyan kentler tanımıram hansılardı. Sen be babacan zadolar yakın o dağ dibi. Ama bu kent Qaraqoyunludur, yox bu birinci kent Qaraqoyunludur. İkinci Nərmanlıdır. Üçüncü Məzrədir. Məzrədən oyanda da iki kent var, onları bilmədim hansı kentlərdir. Allah'ın da olsun ona deyilər. O kentleri bilmirəm. Bu iş qurulur, bu iş bu senari hazırdır. Bax bu da Basar Keçərin özü rayonu. Senari hazırdır. Bu Basar Keçər rayonunun özüdür. Arxası da Göyçə gölüdür.